və Rusiya Azərbaycanlılarını təmsil edən Paxlava Show. Sırada bizim ilk mərhələnin son çıxış edəcək komandası gözləyir. Rusiya Azərbaycanlılarını təmsil edən Paxlava Show alqışlarınızla dostlar. Добрый вечер, Баку! Eldar, tək gəlmirsən, ben uşaqlaranı. Bir gəlirdi, amma aeroportda itirdim Elvindən kameranı. Qaqara baxsan. Sənə qardaşım. Mən də sağa baxıram. Darıxmışdı məsələn, bir dəfə də öpün. Qaqa, atalar üçdən deyibi. Bəlkə mi dörddən də deyiblər? Qaqa, bu kimdir belə? Bir dəqiqə belə dur görüm. Hər dəfə Bakıya gələndə bizdən oradakı rus qızlarını soruşurlar. Biz də gətirdik. Вы, конечно, парни горячие. Но тут прохладно. Üşüdün. Sən demişdim, qaldqotka geyin. Gör, biz üşüdük. Gedək səni. İsidim. Bir dənə də anama selfie. Kimə lazımdır sənin sürmüş telefonu? Uşaqlar, dalaşmayın. Qızı da hədiyədən alıb verərsiniz, könlünü alarsınız. Sən dəlisən, nəsən? Elə bilirsən, Moskvadan gəlmişik deyə cibimizi pul deyək. Elə bilirsən, qaz vurub qazan doldururuq orada. Niçvo Daraqaya bir dənə də var. Çək telefonumu görün. Nə bıraxmısan özü burada? Bir dənə qıza görə, qıza bax, bir dənə. Uşaqlar, konfet. Biz illərin dostuyuq. Birlikdə çox çətinlikdən keçmişik, bir qabdan yemişik, bir başlamışıq bütün bu işlərə, bir qıza görə dalaşmağa dəyər. Elvin, sən niyə alınıysan? Qalqot kəsir. Nəysə, biz bu söhbəti ancaq köhnə üsullarla həll edə bilərik. Bunu ancaq qan təmizləyər. Bəli. Alo, mama. Mama, sürəşin elçi getmə. Rus qızıdır. Adı Alisadır. Xiyar. Bir rus qızına görə özünü itirdin. Ay, dədəsi sıfat. Qaqa, mama nə dedi? Qaqa, deyirəm, bəlkə qaçırdaq. Nə tər qaçırdacaq biz onu? Məminkinisin, noçki. Mama nə dedi o? Bir dəqiqə deyən. Miniatüranı göstərək, kimizdən birini seçər. Getdi. Haydı, millət, əllər, havaya! Gözü bağlı görüşlər Azərbaycanda olsaydı, əminəm ki, qızın qardaşı da gələrdi. Salam. Salam. Nə qəşəy səsin var, qulaqlarıma məlhəm kimi yayıldı. Biraz özündən danış. Tələbəyəm, rəqslə biraz məşğul olurum, bəs sən? Mən də tələbəyəm, amma dərsə falan gedib eləmirəm. Papaya görə. Papa kimdir ki? Hakimdir məhkəmədə. Daha doğrusu hakim idi. Sonra çıxdı işdən. İndi nazirdir. Əlinə toxunmaq istəyirəm, əlini uzatmıyam. Necə incə? İncə olduğu qədər güclü əllərin var. Nə? Bağışda ola bilsin, biraz tələsdim. Şəxsi sualım var sənə. Heç sevgilin olub? Necə deyim, hə, olub, iki dənə olub. Mənim də sevgilim var idi, sonra ayrıldığı bir, iki, üç ay falan var, sevgilisizəm. Yanağına toxunmaq istəyirəm, bir dənə üzünü uzaq. Buna yanaq da belə. Zərifə. Zərifənin qardaşı Akif. Mən də Zərifənin bir bacısı. Onda gedək bacı qardaşımı səndən bir söhbət edir. Ну что, Алиса, кими бәйендин? Эльдар, мы разные. Бага дүз дейді, фәгілі милләттер, фәгілі мәдән. Алла, шампунчик, это не проблема. Шалар, сіз де, но улыбейіне. Александр, мы же отныне русские.
Что случилось, сударь? Neye göre bizim bazı kişiler başka milletin kadınları için her şeyden imtina etmeye hazırdılar. Özünüz görürsünüz da Moskva'da. Ailesini Azerbaycan'da koyup giden azdı. O ki eve geldin, stolun üstünde çay olmadı. Çaydan sonra peynir, lavaş, şor gelmedi onun ne mənası? Tarih boyu bizim kişiler diğer milletlerin kadınlarının düşkünü olub. Buna göre hem milliyetçiliğimizi itirmişik, hem medeniyetimizi, hem de borçalı kimi torpaqlarımızı. Alisa, prosyay. Goodbye, baby. Ama yaxşı kız idi, valla. Saçın ucun hörmezler gülü solu dörmezler sarı gelin. Bu sevda ne sevdadır seni mene vermezler. Neynim aman aman, neynim aman aman, sarı gelin. Alisa, Alisa, mama elçi zvani, çabrak, çabrak! Hal-hazırda biatlon mərhələsində sizi zarafat ateşinə tutmaq fikrindədirlər. Hansı tutarsa müsliflər heyəti qeyd edəcək və sonda biz balları verməklə bir-bir komandalar bu səhnəni tərk edəcək. Dostlar, öncə 2-2 zarafatlar, bəli. Birinci 2 zarafat hər komandaya düşür. Asan, buyurun. Atasının adı Kiçiyağa, oğlunun adı Böyüyağa olan ailədə böyük-kiçik yeri bilinmir. Daha bir zarafat. Erkək kəpənəklər həyatlarının axırına kimi tənha yaşayırlar. Necə deyərlər, həyat qısa, dəyməz qıza. Bəli, bir şov, buyurun. Şotlandiyalı kişilər hava küləkli olanda daha da cazibədar görsənirlər. Məşhur meyxanaçı Bayram Kürdaxanlı dünyasını dəyişdi. Bütün Azərbaycan gəncləri meyxanaya maraq saldılar. Məşhur rapçi Hüseyin Dərya dünyasında işte bütün gənclərimiz rəpə meyilləndi. Biz də Allahdan Bayram Nurluya uzun ömür, can sağlığı arzu edirik. Zarafat deyil, bayramdır, əsr bayramdır. Ən salamat komandası. Roza xanım, ortalama hesablamalar əsasən bir oğlan bir ildə 8 sevgilisi olur. Bu hesablamalar əsasən mən insan deyiləm. Daha bir zarafat. İndi isə kriminal xəbərlər. Bakının Sovetski məhəlləsində kütləvi dava baş verib. Bu dava əsasında, əsas ürəkdir deyən qaqaş, 3 dəqiqə sonra Bakı-Sumqayıt yolunda radara düşüb. Gör necə qaçıbsa. Okey. Park sinema hazırsınız? Buyurun. Rəşad müəllim, dünən Adidas mağazasına girdim. Satıcı xanımdan kepkan qiymətini soruşdum. O da qayıdı mənə desə yaxşıdır. Sən başın üçün deyil. Əgər bir adamın ürəyi tutub yolda yıxılarsa, ingilislərdə emergency deyərlər, türklərdə ambulans deyərlər, Azərbaycanda isə ay nətər yıxıldı ay deyərlər. Və son iki zarafatı etmək üçün sözü verirəm Paxlava Show komandası. Futbol üzrə yığmamızın baş məhsində sual verirlər ki, futbolçuların niyə topdan anlayışı yoxdur? O da cavab verir ki, Kənadan işçi, hərəsinin ən azı iki dənə topdan satış obyekti var. Siz bizi Rusiya Azərbaycanlıları kimi tanıyırsınız. Amma futbol üzrə dünya çempionat keçiriləndə Rus qızları bizi İtaliyano kimi tanıyırdı. Dostlar, hal-hazırda təhlil gedir və Rəşad bəy 0.6 bal kimə çatacaqsa onu elan edəcək. Mən qeyd edim ki, növbəti mərhələdə artıq 0.7 balı biz oynayacağıq. Bir daha komandalara qeyd etmək istəyirəm və sizə də o cümlədən Rəşad bəy, buyurun. Park Sinema və ən salamat cərimə... Bəli, cərimə üçün daha bir, cərimə aldıqları üçün daha bir zarafat etməlidirlər. Rəşad müəllim, bir tanışım var, 2 aydır anasından aldığı borcu qaytarmır ki, ana müqəddəsdir, biz onun borcunu qaytara bilmərik.
Park Sinema. Bir dindar dostum var. Telefondan navigator proqramını silib ki, doğru yalancaq Allah göstərər. 0,6 balı alan komanda hansıdır? 0,6 ən salamat. Ən salamat komanda. Uşaqlar salamat qalın, hələlik deyirik. Asan, buyurun. Angelina Jolie, Elmətin olsun. Özür istəyirəm. Asan xidməti işçiləri, vətəndaşlar razılaşırlar. Necə deyərlər, saqqalımız yoxdur, sözümüz də keçmir də. Bəli, asanda saqqallı insanlar üçün asan deyil, başa düşürük. Buyurun. Hörmətli tamaşaçılar, Bir Telekomdan şok kampanya. İndi hətta yaşayış yerindən arayışsız, iş yerindən arayışsız, şəxsiyyətsiz, mərifətsiz, qanacaqsız, qabiliyyətsiz, tərbiyyəsiz insanlara da bütün telefonlar kreditlə verilir. Bu bir show idi. İndi isə Park Sinema. Qızlar, sözüm sizədir. Bir-birinizə şirin sözlər deməyinizi başa düşə bilmirəm. Təsəvvür edin, bunu oğlanlar eləyir. Rafiq, aşkım, bu gün çox yaraşıqlısan. Üş, əfdən diliyərəm səni. Bəli, doğrudan da o iş bizim tədbirə bir başqa rəng atdı, mən qeyd edim. Paxlava şov, buyurun. Rusiyadan Azərbaycana maşınla gələndə insanı ən xoşbəxt edən şey sərhədi keçəndən sonra avtofa görməkdir. Vah, hamı yəqin ki, rastlaşıb, ürəkdən gülürsüz. Okey, 0,7 bal hansı komanda çatacaq, yoxsa cərimə var? Asan. Asan, zəhmət deyilsə bir neçə addım arxaya. 3 komandamız qalıb, dostlar. Bir daha deyim ki, Asan 0,7 balla kifayətlənir bu mərhələdə. Növbəti zarafatı edən bir şov komandası olacaq. Buyurun. Keçirik qlobal xəbərlərə. Maskalarınızı taxın. Koronavirusun insanlara ilanlardan keçdiyini öyrənən Rakif dayı, səndən heç kimə xeyir gəlməyib deyərək qaynanasını qətlə yetirmişdir. Park Sinema. Roza xanım, istəyirəm bir kənd qızından sevgili olum. Telefonla danışanda nəsə gülməli bir söz deyim. O da desin ki, ayə məni güldürmə, ön yıxılmasın, mama gülü atıflar incə qalan durub təpəməz eşək. Paxlava, buyurun. Rusiyada başımıza gələn ən ekstremal hadisələr Qaqa sən də Azərbaycanlısan cümləsindən sonra başlayır. Hey,